Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə xarici ölkə vətəndaşlarının girişi qadağan edib. Yeni xəbər xəbər verir ki, bu barədə İsveçli jurnalist Rasmus Kambök Twitter hesabında yazıb. O Xankəndiyə səfər etmək üçün Qarabağdakı separatçılara müraciət edib. Jurnalistə bildirilib ki, giriş icazələrinin verilməsi qeyri-müəyyən müddətə dayandırılıb. Müəllimlərin sayında siniflərin sayı ilə münasibətdə disbalans var. Yeni xəbər xəbər verir ki, bunu Elm və Təhsil Naziri Emin Əmrullayev diqqət mərkəzi verilişində bildirib. O qeyd edib ki, qeyri-bərabərlik 3 əsas yolla tənzimlənə bilər. Biz çalışırıq ki, bunu müəllimlərin işə qəbulu prosesində tənzimləyək. İkinci həll yolu məktəblərin ştat cədvəli dediyimiz sistemidir. 21-ci əsrdə artıq məktəblərin strukturu da fərqli olmalıdır. Məktəblərin strukturuna yenidən baxılmalı və addımlar atılmalıdır. Digər tərəfdən sertifikasiya məsələsi də önəmlidir.